Medyasının mətbuat xidmətinin rəhbəri, basta.info.az saytının baş redaktoru Mustafa Hacıbəyli polisə aparılıb. Polislər Mustafa Hacıbəylinin idarəyə aparılmasının səbəbləri barədə heç bir açıqlama verməyiblər. Bir çoxları mətbuat xidməti rəhbərinin polisə aparılmasını onun peşə fəaliyyəti ilə izah edib. Həmçinin Mustafa Hacıbəylinin Müsavat Partiyası qərargahından prokuror əməkdaşları tərəfindən aparılması müstəqil mətbuata baskı kimi qiymətləndirilir. Qeyd edək ki, basto.info.az saytının bloklandığı bildirilir. Binəqədi rayon polis idarəsindən Mustafa Hacıbəyli ilə bağlı hələlik məlumat almaq mümkün olmayıb.